tamaşaçılar nahardan əvvəl verilişində sizlərin hər birinizi yenidən xoş gördüyü bugün çox maraqlı bir verilişimiz olacaq. Hər zaman olduğu kimi bizi yenə də izləyəcəksiniz. Biz buna əminik. Nəyə görə? Çünki sizin üçün, dəyərli tamaşaçılarımız üçün çalışırıq ki, maraqlı veriliş təqdim eləyə bilək ki, heç olmasa o bizə baxdığınız bir saatı itirilmiş hesab eləməyəsiniz. Əvəzində nələrisə qazanmış hesab eləyəsiniz. Hansı ki, biz sizə nahar vaxtı yemək hazırlamaqda kömək eləyirik. Gözəl musiqiyə, belə deyək də, qulaq astırırıq, dinlədirik. Mənə elə gəl ki, gözəl musiqi və dadlı mətbəx olan yerdə artıq hər şey öz yerini tapa biləcək. Beləliklə, biz canlı efirdəyik. 510-38-06 sayılı telefonumuzla sizin ixtiyarınızda da bir saat ərzində bizimlə əlaqə saxlaya bilərsiniz. Amma mövzumuzu qısaca bir neçə dəqiqədən sonra sizin nəzərinizə çatdıracağım. İndi istəyirəm ki, mən sizə təqdim edeyim bizim bugünkü ustamızı. Ustamız hardan gəlib? Kiçik Qala küçəsi 15 Bürc restoranından gəlib. İçəri şəhərdə yerləşir. Ramazan usta. Ramazan usta, xoş gəlmişsiniz. Necə də əhval ruhiyyəniz? Şükür, şükür. Səhər tezdən həmişə kimi əhval ruhiyyə çox gözəldir. Və əlbəttə ki, bugünkü gündə biraz da biz öz gözəl yeməklərimizlə suşad edəcəyik. Lap yaxşı. Bizi eyni zamanda bizə baxan tamaşaçılarımızı, maşallah masamızın üzəri o qədər zəngindir, o qədər doludur ki, mən bilməm indi bunun hansını Ramazan usta sizə təqdim eləyəcək, nə bişirəcək, nə hazırlayacaq. Gəlin, bəlkə birinci o bişirəcəklərimiz nələr ki var? Biz Riki qazanlarından, belə deyək, kömək istəyək, Riki qazanlarında bişirək yeməklərimizə nə olacaq? Birinci, sonra isə soyuq qəlyanaltıları anladarıq tamaşaçılarımız üçün. Onda birinci istəyirməklərdən necə məsələyəsə başlayaq, bəli. Başlayardım mən tava kebabından, yəni ki, bu evdə də çox rahat tez pişirmək olar. Və deyim ki, çox dadlı yeməklər siyasında tava kebabı, əgər dadlı pişirirsə onu tamaşaçılar. Mütləq. Tava kebabından başlayardım mən, əlbəttə ki, yavaş-yavaş sonra deyərdim ki, məsələn, cığırtma eləmək olar. Və s. və s. və s. Tava kebabına bildiyimiz çəkilmiş ət və kartofdan istifadə edəcəksiniz, yoxsa əlavələriniz olacaq? Yox, tava kebabda tərkibinə gedir, deməli, quzu əti. Yəni, insan öz zövqi ilə onu seçə bilər, malat ilə də elə bilər, toyuq əti ilə də elə bilər. Əsasən, bu istifadə olunur quzu ətindən. Pomidordur, yumurta və biraz göyərti. Aha, bu fərqli tava kebabı olacaq. Bəli, indi pişirərik, onu da təqdim edəyərik. Həm də tez pişəndir. Məsələn, evdə xanımlar onu rahat pişirə bilərlər. Əvvəlcədən, çünki hər kəsin soyducusunda çəkilmiş ət olur. Sadəcə, əvvəlcədən çıxartmaq lazımdır ki, buz açılsın və tez bazar. Deməli, bu mənim pişirdiyim tava kebabı deyil, çünki içərisində kartof getmədim. Buyurun, usta, siz işinizdə olun. Biz gedişatda yenə də tamaşaçılarımız üçün anladacaq. Və bizim çox gənc saz ifaçımız gələcəyində hal-hazırda bura hörmətli tamaşaçılar. Adı məharətdir. Gəlsin, öz məharətini göstərsin. Görək, aşıq məharət bizim üçün nə ifa eləyəcək? Eyni zamanda siz hörmətli tamaşaçılar üçün nə ifa eləyəcək? Buyur, gəl məharət, eşidə ifanı, sonra söhbətimizə başlayaq. Xoş gəlmişsən. Yüzünden ne ya döndü?
teşekkür ederim. Niye dönüp üzü senden ay məharət? Sabahın xeyir olsun. Evvela sabahınız xeyir olsun. Deyir salam haqqın salamıdır. Ya da salar salam haqqı. Salam özgə pay istəməz Səidə xanım. Milyonlar versin əvəz olunmaz ilə salam olar, salam haqqı. Əvvəla bütün xalqımın, dəyərli xalqımın sabahı xeyir olsun. Bütün bizə baxan tamaşaçılar salamlayıram. Bütün saza sözə dəyər verən bu Lider TV-nin bütün əməkdaşlarına eləcə sizi. Çox sağ olun. Arzum olur həmişə bizim evimizdən, mətbəximizdən ruz bərəkət əsik olmasın. Amin, amin. Ən gözəl arzu. Bir daha xoş gəlmişsən, salamlayırıq səni. Və hörmətli tamaşaçılarımız gördüyünüz kimi sizin üçün ifa elədi məharət. Elə bugün məharətin adına uyğun mövzunu seçmişik. Bugünkü mövzumuz nədir? Özünüzü məharətli insan hesab edirsinizmi? Əgər hesab edirsinizsə, o zaman 510-3806 sayılı telefonumuza zəng vurun və bizim bugünkü mövzumuza sizlə münasibətinizi bildirin. Saat 11-ə qədər biz canlı efirdəyik. Bir çox tamaşaçılarımız var. Bizə şikayət edirlər ki, zəng vururuq, düşə bilmirik. Ola bilsin ki, indi yəni bizim bir telefon nömrəmiz var, bir telefon xəttimiz var. Ona görə də çalışın ki, mütəmadi zəng eləyəsiniz ki, biz də efirdə siz dəyərli insanların səsini eşidə bilək. Və məharət elə bizim bugünkü mövzumuza sən münasibət bildir görək. Məharət özünü məharətli hesab eləyirmi? O məharət özü məharətli hesab edilməyin, onu daha doğrusu məni tanıyan dostlarım, məni tanıyan insanlar, sənətimə, sözümə dəyər verən insanlar yaxşı bilər. Amma nə bilim, yəqin ki, məharət, o deyir, həyatda qoyulan adlar heç də təsadüfü deyil. Bəli, bax, mən onu deyəcəkdim, məni qabaqladın. Həqiqətən də, yəni, bilən nə bilir ki, azdan çoxdan var da məharət istəyir. Lap yaxşı, indi sonra biz detallara toxunaraq görək, hansı işdə daha məharətlisən, söhbət təkcə saz ifa eləməkdən və belə deyək ki, gözəl musiqi oxumaqdan getmir. Ümumiyyətlə, bütün sahələrdə məharətli insan hər sahədə belə deyək ki, o deyir ki, quyunun bu gözündən salsan, o gözündən sağ-salamat çıxacaq, yəni məharətli olmaq ona deyirəm. Necə ki, bizim ustamız da məharətlidir, Ramazan usta, maşallah, süfrəmizin üstünü o qədər gözəl bəziyib ki, heç insan istəmir ki, nəyəsə toxunsun və nəyəsə belə deyək də, hardasa zədələsin orada. Usta, nə inirik? Biz hal-hazırda indi bu saat tava kebabını pişirməyinə başlamalıyıq. Mən qızdırır mı qazanı sizə görə? Bəli, mümkünsə. Bir şey də əlavə eləmək istərdim ki, bizim ümumiyyətcə Azərbaycan xalqı özü məharətli bir xalqdır. Bəli. Yağ əlavə eləyəcəyik yəqin ki, bəli, buna bir balaca yağ əlavə eləyəcəm. Hörmətli tamaşaçılar, deyək ki, qazanında biz hal-hazırda tava kebabı eləyəcəyik. Sadəcə əvvəlcədən yağı qızdırmalıyıq. Ona görə isə bizə biz seçəcəyik deməli qızartmanı və start düyməsini basacaq. Ondan sonra isə bizim qazanımız başlayacaq öz gözəl funksiyasını yerinə yetirməyə. Ay Ramazanımızda məharətli olmaq deyəndə nə keçir ağıldan, nə gəlir göz önünə? Məharətli olmaq demək o deməkdir ki, mən indi belə başa düşərdim. Yəni usta olanın da özünə məxsus məharətli. İnsan heç nədən qorxmamalıdır. İnsan... Əgər bilmirsə, bilmirsə, o lazımdır qorxmaq. Sadəcə onlar oyuna maraqlanmaq lazımdır. Yəni, insan var ki, məsələn, nəsə bilmir, qorxur, haradasa bir az ləngiyir və onu boş bıraxır. Xeyr, lazımdır. Oyuna maraqlanmaq lazımdır. Onun axırına kimi getmək lazımdır, öyrənmək lazımdır. Bəli, hər şeydən heç olmasa bir az bilsən, o zaman məharətin də olacaq. Tamaşaçımız var, telefon xəttində qəbul eləyək və fikrini eşidək. Bizim bugünkü mövzumuzda sabahınız xeyir olsun. Salam Səidə xanım. Əleykümə salam. Kiminlə danışırıq? Lerik yayınız Gür kəndində Rövşən İmanodur. Lap gözəl Rövşən müəllim. Çox yaxşı eləyib zəng vurmuşsunuz. Buyurun, eşidək fikirlərinizi. Mən də məharətli olmaq yaxşıdır. Mən də məharətli insanım. Peşəmi sevirəm bu peşəmdə. Sevilirəm ahali arasında, damat arasında. O da stüdyada aşı məharət də oturub, onu da salamlayıram. O da gözəl sənətkardır. Ona da salamlar sevirəm. Çox sağ olun. Təşəkkür edirik zəng elədiyinizə görə və artıq bizim tamaşaçılarımızın zəngindən hiss olunur ki, bizi canlı bölgəsi daha çox izləyir və səhər çağında da elə həmin bölgədən qonaqlar var idi. Bir daha bizim tamaşaçılarımızın hər birinə təşəkkür edirəm. Xatırladıram ki, 510-3806 sayılı telefonumuz siz tamaşaçıların ixtiyarındadır. Zəng vurun və fikirlərinizi bizimlə paylaşın. Və usta, biz deməli, yağı qoyduq ki, bir qədər qısın, ondan sonra bir balaca qısın. Əlavə edəcəyik ona, deməli, quzu əti. Quzu ətini biz demək olaraq ki, tam olaraq pişirməliyik onu orada. Onun üstündən əlavə olunacaq, əlbəttə ki, pomidor. Ən axırda da üstündən əlavə vurulur, burada yumurta.
göğərti ilə. Göğərti onlar yumurta ilə qatıb vurmaq. Olardı ki, məsələn, axırda yeməyə axırı. Üzərinə. Stola qoyanda üzərinə vurmaq. Bəli. Mənim hal-hazırda təşəkkürlərim olacaq və mən böyük məmnuniyyətlə sponsorlarımız haqqında danışmaq istəyirəm. Atlan soyuducusu bizim mətbəximizin ayrılmaz hissəsidir. Artıq hər zaman bizim yanımızda da əlimizdən tutur. Hörmətli tamaşaçılar, Atlan soyuducularından mütləq alın, istifadə edin. Çox gözəl soyutma qabiliyyətinə malikdir. Və əgər siz bir Atlan soyuducusu alacaqsınızsa, sizə ət çəkən maşın hədiyyə verəcəklər. Paltaryana ehtiyacınız varsa, mütləq gedin. Atlan avadanlıqları satılan bütün mağazalardan alın. Paltaryan üzərində gözəl bir ütünü qazanmış olun. Siz Paltaryan və soyuducunu bir arada alacaqsınızsa, onda isə sizə pulsuz parası Tosuna hədiyyə eləyəcəklər. Məncə vaxt itirməyin, mütləq gedin. Əlaqə nömrələrini görürsünüz. Bütün mağazalar şəbəkəsində hədiyyələri və eyni zamanda Paltaryan soyuducunu əldə eləyə bilərsiniz. Və bizim baş sponsorumuz olan Reiki firması. Tez, sağlam, dadlı. 3 il zəmanətlidir Reiki-nin qazanları, hörmətli tamaşaçılar. İçərisində 150 və digər qazanımız var ki, onun haqqında da məlumat verəcək. 250 cür yemək hazırlaya bilərsiniz. İçərisində çox gözəl kitabçası var. Qızartma, soyutma, qaynatma, nə istəyirsinizsə kebaba qədər Reiki qazanlarının içərisində hazırlaya bilərsiniz. Əlaqə nömrələrindəyim 012-441-30-38, 055-278-30-38. Və hörmətli tamaşaçılarımız, hörmətli abituriyentlərimiz, əgər siz ali məktəbə qəbul olmaq istəyirsinizsə, onda bizim sizə təklifimizi mütləq dəyərləndirin. Belə ki, Beynəlxalq Trening Mərkəzi Kavkasız Gürcüstanın ali təhsil məktəblərində Azərbaycan və Rus dilində ali təhsil almağa səsləyirsiniz, hörmətli tamaşaçıları, nəzərinizə çatdırım ki, bu universitetdə verilən diplom dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Yerlər məhduddur, mütləq müraciət eləyin. Ünvan Şərifzadə küçəsi 1-3137-ci məhəllə 012-434-11-26, 050-473-99-99 və 055-408-30-30. Əlaqə nömrələri mütləq əlaqə saxlayın və ən gözəl ali təhsil ocağında siz də təhsil alın. Qısaca reklamlar, sonra yenə buradayıq. Bu il yeni il hədiyələrini Atlant soyuducularından tapacaqsınız. Soyuducu alana ət çəkən maşın hədiyyə. Yeni il hədiyəsini qazanmaq sizin əlinizdədir. Paltar yon alana ütü hədiyyə. Birini alana Şaxta Baba ikincisini hədiyyə versin. Soyuducu və paltar yon alana toz soran hədiyyə. Energolux bu il evinizə şimal hədiyəsi gətirəcək.
balam sana yurdum. Təşəkkür, çox gözəl ifa üçün məharət. Maraqlı musiqilər ifa edirsən. Belə yeni mahnılardan hələ keçinə yoxdur deyəsən repertuarda. Yoxsa var, sən sadəcə köhnələrə çox gözəl bir verirsən. Çox gözəl mövzuya toxundunuz Səidə xanım. Belə bu oxuduğum mahnılar elə az bir vaxtda yazdırdığım elə bir mahnılardır ki, məndə bir xüsusiyyət var da o hamı oxuyan mahnı yox, o yaddan çıxmış mahnılar ki, aşıq mahnılar oxunmur. Elə onu demək istirdim ki, bəli, illər öncənin musiqiləri. İllər öncə Allah rəhmət eləsin. Allah keçən ustadların bütün hamısına rəhmət eləsin. Şirvanın əzəmətli sənətkar olmuş Aşıq Pənahan repertuarındandır. Çox gözəl. Tamaşaçımız var ki, son xəttində. Əvvəldə Dədə Ələsgərin sözlərini yazılmış xalq mahnısı üzü məndən niyə döndü? Bəli, çox gözəl mahnılardır. İkisi də çox əla seçimdir. Tamaşaçımız var, qəbul eləyək fikirlərini eşidək. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Sabahınız xeyir. Bəli, televizorun səsini alın. Çox xahiş edirəm sizdən, hörmətli tamaşaçımız. Çünki bizi telefonun dəstəyindən rahat eşidəcəksiniz. Necə? Beylədən ver onlar. Çox gözəl, çox gözəl. Buyurun, eşidək fikirlərinizi. Kimdir bizimlə danışan? Adınızı bilək. Aha, telefon xəttimizdə nə isə nasazlıq oldu. Bir daha hörmətli tamaşaçımız yıxsın. Beyləqan rayonundan bizə zəng vurmuşdu. Nə gözəldir, görürsünüz, rayonların hər biri bizi izləyir. Pənah, sən hansı bölgədənsən? Əvvəlcə elin o başı, bu başı olmaz. Bütün xalqıma qurban olum, hər birini sevirəm. Pənah kimdir oradan da? Redaktorumuz deyir, Pənah kimdir? Məharət dağıdır. Bilmirəm, Pənah kim idisə? Salamlarımızı göndəriyər kim idisə? Mən Azərbaycanın qədim bölgəsi, saza, sözə, şeirə böyük rəqbət olan bölgəsi Şamaxı zonasından, Şirvan zonasından. Yəni, nəyə görə mən soruşdum? Yaxşı deyirsən, elin o başı, bu başı olmaz təbii ki. Sadəcə, saz həm Şamaxıda daha çox sevilir, həm də ki, bizim Qazaq, Tovuz, Akstafa bölgəsində. Ona görə soruşdum ki, görüm, istənilən halda sazı bizim sevən tamaşaçılarımız həddindən artıq çoxdur, dəyər verən tamaşaçılarımız çoxdur. Ona görə də, belə deyək də, məharət hamı üçün ifa edir. İstəyirəm bir məqamı xatırladım. Mənim Allah bütün ustalara rəhmət eləsin. Mənim üzərimdə əziyyət olmuş və ilk ustadım olan Şirvanın Azman sənətkarı hazırda 90 yaşını keçib, ahıllıq məqamındadır. Aşıq xalmusa, yar gərək, yarın qeydinə qalayalım, həmin şeirin müəllifi hissedir. Mənim hal-hazırda bizi dinləyir. Ona da öz təşəkkürümü bildirirəm. Sizlərə salamlarını çatdırır Səidə xanım. Həmişə sinirlikləri izləyir, mütəmadil. Və bir şeirin demək istəyirəm. Buyurun. Deyir, aşıqlıq eşqinə düşən kimsənin dərin düşüncəsi, həyası gərək. Düşərsə alimlər girdabına o, eyham müəmmanı duyması gərək. Xoş sədası yayla obaya ola. Xoş sədası yayla obaya elə, eli ilə ağlaya, eli ilə gürə. Çalanda sazının sədası gərək. Xanmısa sözündə olmaya qabil. Vətənə sadiq ol, dosta müqabil. Özü arif ola, ustadı kamil. Aşıq öz elinin anası gərək. Və mən bu sözü bütün o yeni saz alıb əlinə gələn bütün nəsillərə ünvanlarım ki, sazı gözəl öyrənsinlər. Çünki bu saz bizim özümüzdür, türkü. Məharətin görürsünüz də, hörmətli tamaşaçılarımız. Ümumiyyətlə, saz ifaçılarının hər biri gözəl şeir demək qabiliyyətinə maliklər və sizdə maşallah, yaddaşda o qədər şeir, o qədər söz olur ki, biz həsət aparırıq, doğrudan da çox gözəl və ustamız orada vəziyyət necədir? Yaxşıdır, əladır? Çox gözəldir vəziyyət.
Usta Reiki kazanlarının ilk işini görür bugün. Dedim usta arxayın oluna, necə dadda istəyirsinizsə bizim kazanlarımız o cür təhvil verəcək sizə yeməyi. İndi deyir ki, doğrudan da əladır kazanlar. İndi yeməyi çıxardanda tamam biz görəcəyik o əlalığını. Və tamaşaçı zəngimiz var, qəbul eləyə. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiz ay Hidayət müəllim? Yenə əvvəlki kimi Hidayətdir sizi narahat edən. Ay Hidayət müəllim, hamı bizə şikayət edir ki, zəng vurur, sizi nefret düşə bilin. Vururuq, mən də artıq sizin zonanızı o qədər sizə qulaq asıram ki, artıq reaksiyə gedib, sizin danışdığınız kimi danışıram. Şikayət edirlər ki, sizi nefret düşə bilmirik. Siz hər gün necə zəng vurursunuz bəs bizim nefret? Bəlkə sirri açarsınız tamaşaçılarımız üçün. Yox, hər gün zəng vururam, yəni o günkü zəng vurmasam bir kişi yox həyatda. Çünki mən sizin daimi tamaşaçınızı. Estağfurullah. Yox, elə deməyin, elə deməyin valla. Sizdə nə isə sir var, onu mütləq biz öyrənməliyik, görək hər gün necə olur düşürsünüz bizim canlı efrimizə. Əhval ruhiyyəniz necə dayı Hidayət müəllim? Mən çox sağ olun, Allah sizdən razı olsun, siz necəsiniz? Siz sağ olun, səsinizi eşitdik, əla oldu. Aşı qardaşımızı da salamlayıram, onun da sabahı xeyr olsun. Sağ olun, diqqətinizə görə minnətdaram, mən də sizləri salamlayıram. Mövzuya münasibətimizi bildirək. Allah'ta yaşayan bütün dostlarıma salam gönderirəm. Və ondan sonra mövzuya keçirəm. Buyurun, buyurun. Bəli, mən öz maharətli olduğuma inanıram. Yəni, özümü biraz tarix mənasına çıxmasın. Vaxt olub ki, məsələn, söz verəndə mənə toylarda, tamada olanda, bayanda bir şeir deyəndə, bir də belə alınır ki, o məclisin ortasında şeir yadından çıxır bir şeirin, hansıda bir iki cümləsi. Yəni bir bəndin, bir beyti də iki cümləsi yadından çıxır. Onu kez özündən quraşdırım deyə bilirəm ki, hədə orada qafiyə etmir. Hay maşallah. Yəni, heç kimlə hiss eləmir ki, mən orada necə yerlər çalışdım və yaxud da nəyəsə unutdum. Təşəkkür edirəm. Çox sağ olun Hidayət müəllim zəng elədiyinizə görə. Sizin məharətinizə valla söz ola bilməz. Hər gün əgər bizim canlı efrimizdə bizimlə danışırsınızsa, deməli sizin belə deyək də, məharətinizə çatan məharət yoxdur. Və artıq, usta, biz ikinci yeməyimizi əlavə eləyəkmi reiki qazanımızın digərinə, yoxsa yox hələ? Olar. Olar. Bunun üçün mən sizə nə yardım eləməliyəm? Yenə də biz o tavanı qızdıraq. Yenə də tavanı qızdırmalıyıq. Ona görə də mən icazənizlə keçəcəm ustanın sağ tərəfinə və kömək eləyəcəm. Birinci yeməyimiz artıq demək olar ki, pişmək üzrədir. Az qalıb. Deyil mi? Az qalıb. Lab azca qalıb. Tamamlayaraq. Demək olar ki, pişib əməlli başlayıb. Mən bunu necə göstərə bilərəm? Bəlkə istəyirəm görünsün bunun içi. Götürə bilərim bizim operatorumuz? Necə də gözəldir, bəli, reiki qazanda bir şey, yeməklərin hər biri gözəldir. Bunun yağını əlavə eləyirsiniz mi usta? Bəli. Yoxsa yağsız qızdıracaq? Yox, yağla qızdıracaq, bəli. Lap yaxşı. Bunun da düyməciyini vururuq və başlayır yağımız yaxşıca özü üçün qızarmağa. Bəli. Hə, məharət. İstəyirdim sual verim, amma dedilər ki, təşəkkürlərimizin vaxtıdır. Təşəkkürlərimizi eləyək, çünki sponsorlarsız bir günümüz olmasın və əgər bu sponsor bizim Atlant əməkdaşlarıdırsa, Atlant şirkətidirsə, çox gözəl, biz çox şadıq. Hörməti tamaşaçılar, gedin mütləq aşağı enerji sərfi ilə işləyən Atlant soyuducularını alın, çünki Atlant soyuducularının çox gözəl soyutma qabiliyyəti var. Bizim əməkdaşlarımız alıblar, istifadə edirlər, çox razılıqlarını ifadə edirlər. Yəqin ki, tamaşaçılardan da alan var, mənim bu fikrimi təsdiqləyə bilər. Və siz əgər bu ərəfələrdə bir Atlant soyuducusu alacaqsınızsa, o zaman əş çəkən maşını hədiyə olaraq qazanacaqsınız. Paltaryan alacaqsınızsa, ütü bağışlayacaqlar sizə. Paltaryan və soyuducunun ikisini bir arada alacaqsınızsa, onda sizə gördüyünüz bu Tostoran maşını hədiyə olaraq verəcəklər. Gedin, mütləq ailə qurmağa hazırlaşan xanımlarımız, bu kampaniyadan yararlanın, hədiyənizi də alın, Atlantın avadanlıqları saxlayın. İstənilən mağazada əlaqə nömrələrini görürsünüz, əlaqə saxlayıb ən dolğu məlumatları özlərindən ala bilərsiniz. Və mən ailə qurmağa hazırlaşan xanımlar dedimsə, bu işdə sizə ən gözəl yardımçıdan biri də məhz bizim sponsorumuz olan Reiki firmasıdır. Hörmətli tamaşaçılar, Reiki firmasında doğrudan da yeməklər tez, sağlam və dadlı hazırlanır. 3 il zəmanətlə də alacağınız bütün qazanlar 72 manatdan başlayan qiymətlərlə üzü yuxarı gedir qiymətlər, amma hal-hazırda biz tava kebabını elədiyimiz qazan 72 manatda çox gözəl funksiyalar var. İçərisində 150 cür yemək hazırlaya bilərsiniz və onu da nəzərinizə çatdırım ki, Reiki qazanları əsl alman keyfiyyətidir, multibişirici, daimi nəzarət tələb etmədən qaynatmaq, qızartmaq, parda bişirmək, qril hazır yeməkləri isitmək, yemək
uzun müddət isti saxlamaq kimi funksiyaları yerinə yetirir. Əlaqə nömrələrini nəzərinizə çatdırmaq istəyirəm. 012 441 30 38 055 278 30 38 mütləq alın, reiki qazanlarından istifadə eləyin. Əgər yemək pişirməyi bilmirsinizsə, o zaman bu kitabça sizə ən gözəl yardımcıdır. Və hörmətli tamaşaçılarımız, hörmətli abituriyentlərimiz artıq ali məktəblərə qəbul imtahanları yaxınlaşmaq üzrədir. Ona görə də biz sizə ən gözəl olanı təklif edirik. Beləliklə, Beynəlxalq Trening Mərkəzi Kavkasız abituriyentləri Gürcüstanın dövlət statuslu universitetində Azərbaycan və Rus dilində təhsil almağa dəvət edir. Bu universitetdə verilən diplomlar dünyanın 30-dan çox ölkəsində eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Ona görə də vaxt itirməyin, mütləq müraciət edin. ICC şirkəti bu işdə sizə ən yaxşı yardımcıdır. Ünvan Şərifzadə küçəsi 1 3137-ci məhəllə. Əlaqə telefonu 012 434 1126 050 473 99 99 və 055 408 30 30. Mütləq əlaqə saxlayın və gözəl ali təhsil ocağında siz də təhsil alın. Qısaca reklamlarımız, ondan sonra nahardan əvvəl görüşəcəyik. Ali məktəblərə qəbul olmaq istəyən abituriyentlərin nəzərinə Beynəlxalq Trening Mərkəzi Kavkasus abituriyentləri Gürcüstanın dövlət statuslu universitetlərində Azərbaycan və Rus dilində ali təhsil almağa dəvət edir. Verilən diplomlar dünyanın 30-dan çox ölkəsi və eləcə də Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınır. Tələsin, yerlər məhduddur. Bu ünvana müraciət edin. Yasamal rayonu, Şərifzadə küçəsi 1, 3137-ci məhəllə. ATV kanalı ilə üzbəüz. Tamaşaçılar, bizim bərabərliyimiz davam edir və verilişimizin bu yerində vaxt itirmədən sizin səhhətin studiyasına bağlanmaq istəyirəm. Çünki artıq Seyfəddin həkim gəlib, bizi orada gözləyir, görək özü necədir, bugün qonaqları kimlər olacaq. Həkim, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun Səidə xanım, sabahınız xeyir Aşıq Məharət və sabahınız xeyir Lider Televiziyasının sevimli tamaşaçıları. Bugün sizin səhhət proqramı nahardan əvvəl proqramından sonra dərhal başlayır. Kanalı dəyişməyin, çox maraqlı qonaqlarımız, maraqlı mövzularla sizin qonağınız olacaq, sizin görüşünüzə gələcək. Səidə xanım, çox ləzzət alır, çox təşəkkür edirəm. Gözəl bir əhval ürəyə verirsiniz bizim tamaşaçılara. Buyurun, biz sizə təşəkkür edirik və böyük məmuniyyətlə bizim tamaşaçılarımız sizin verilişi də izləyəcəklər. Çünki yenə deyirəm, insanların müxtəlif problemləri var səhhətində. Ona görə də mütləq sizin səhhəti izləsin tamaşaçılarımız. Və usta, bizim artıq reiki qazanımızın birində tava kebabımız hazır oldu. Hazırdır, bəli. Çox gözəl görünüşü var. Bir nəfər rahat yeyib doyacaq bunu. Yoxsa iki nəfər də yiyə bilər? İki nəfər də yiyə bilər. Hələ belə yaxşı dost olsa üç nəfər də yiyə bilər. Çünki üç dənə kotletimiz var orada. Hər yə bir kotlet düşəcək rahat. Qısaca bir də xatırladaq içini zəhmət olmasın tərkibi. Quzu əti gedir buna. 200 qram, məsələn, insan özündən asılıdır, nağıl istəyər. Məsələn, adam var, çox xoşdur, yemək yerdir, 300 qram ət. Soğan, yumurta, pomidor, göğərti. Digər qazanımızda da biz bişirəcəkdik kənd çolpasını. Kənd çolpasının cığırtmasını bişirəcəkdik. Ola bilsin, vaxtımız qalmadı. Biz tamaşaçılara axırda yəni göstərə bilmədik. Çünki verilişimizin artıq belə deyək də, irəliyən dəqiqələrdə bitəcək. Amma çalışacaq ki, çatdıraq. Və bugün usta hazırlayacağınız maraqlı bir şeylər var. Daha doğrusu hazırlayıb gətirdiyiniz maraqlı nələrsə var. Belə stolumuzun üzərində. Soğuk qəlyanaltılardır, bəli. Burada nəysə... Usta dedi ki, bu çox dadlıdır Səidə xanım. O nə idi mənə dedi? Onu mən sirr olaraq sizə məsləhət gördüm. Siz də onu hamıya dağıtınız. Tamaşaçılara deməyək onun sirrini, dadını. Dadını deyərdim ki, aşbazlarda belə bir hüsusiyyət vardı. Onlarda karonlu bir nəsə yemək olmalıdır. Bu da sizindir, əmin? Bu da mənimdir, bəli. Ona görə mən onun nə tərkibini demirəm. Tərkibi demirik. O mənim sirrimdir. Oldu. Kimin ürəyisi buyursun, gəlsin bizim Bürc restoranına. Ünvanı deyil, zəhmət olmasa özünüzdür. Ünvan İçəri Şəhər, Kiçik Qala Küçəsi 15, əlaqə telefonları da deyə bilərəm. 012 497 00 90 və mobil telefonu da var. 050 227 00 90. Buyurun, Aləvi Restoran. Rahat tapmaq onu olar. Ən ləziz yeməkləri, bəli, orada dadın.
Mir Mövsüm ağanın ziyarətgahın düz yanındadır. İçəri şəhərdə, bəli, yaxındır. Rahat tapacaq. Rahat da tapılır, bəli. Çox gözəl. Və istəyirəm ki, mən... Ay məharət, səndən soruşum görüm, harada təhsil almışsan? Ümumiyyətlə, yəni, saz elə bir alətdir ki, onun məncə təhsilini almaq vacibdir, yoxsa bəlkə də bilmirəm, səhv fikirləşirəm. Çünki mən onu 100 il qalsa belə-belə edeyim, mən onu öyrədə bilməyəcəm. Çox sağ olun bu gözəl suala görə, bu mövzuya görə. Mən bildiyiniz kimi bayaq öncə xatırlatdım, mənim ilk ustadım Aşıq Hamısı olmuşdur və ondan sonra mən təhsilimi davam etdirmək üçün artıq yaxşı bir əsrə qədəm qoymuş, çatmaqda olan Azərbaycan Dövlət Mədəniyyət Fəncəsən Üniversitəsində daxil oldum. Oradakı gözəl, hamımızın tanıdığı gözəl müəllimlərdən dərs aldım. Həmin müəllimlərin adını çəkim, onların hər birinin mənim üzərimdə böyük əziyyət olmuşdur. Aşıq Əhliman Şirvanlı, Aşıq Samirə, Fəzail Miskinli, Nimət Qasımlı, Altay Məmmədov və Respublikamızın dəyərli alimi Profesor Məhərrəm Qasımlı bizə aşıq səhətini nəzərə salıb. Ona da səhətində uğurlar arzu edirəm, gözəl insan, dəyərli şəxsdir. Və universitetimizin başda Fərəh xanım Əliyeva olmaq şərtilə Profesor, rektorumuz, bütün heyətin salamlayıram buradan. Var olsunlar. Siz də var olun, çünki çox dəyərli sənətkarların adını sadaladın doğrudan da burada. Yəni, onlardan dərs almaq, onların dediklərini öyrənmək nəticə etibarilə elə bu cür məharət ortalığa çıxartmaq deməkdir. Və məharət, bir şey də soruşum görün, məharətini göstərim arada bir, çünki bu bir çox aşıqlarda olur ki, özləri də söz yazırlar. Səndə necə belə İlham Pərin gəlir, hərdən bir cızma qara eləyirsən, yoxsa yox? Olur, olur, yazmışam şeylər. Aha, hətta oxumuşam. Bəli. Bəsənə aid yazmışam. Hər gün çıxmışam seyrinə, gözəldir şöhrətli vətən. Dolanmışam çöllərini, vüqarlı, qüdrətli vətən. Çıx gəzməyə bu dağları, seyrinə dal yamacları. Saf təmizdir bulaqları, nə xoş təbiətli vətən. Məharət gəzdi elləri, qüvvətlidir ərənləri. Saf təmizdir gözəlləri, bu sazlı söhbətli vətən. Siz niyə onu sazla müşahidə eləyə demədiniz o şeiri? O, gələk mikrofon. Mikrofonu mən tuturam da sizin üçün. Bir dənə onda başqa. Vaxtımız varmı qısaca bir şeir də alaq mümkünsə? Çox güzəl, həqiqətən maraqlı məqamdır. Aha. Hər gün çıxmışam seyrinə, gözəldir şöhrətli vətən. Dolanmışam çöllərini, vüqarlı, qüdrətli vətən. Çıx gəzməyə bu dağları, seyrinə dal yamacları, saf təmizdir bulaqları, nə xoş təbiətli vətən. Məharət gəzdi elləri, qüvvətlidir ərənləri, saf təmizdir gözəlləri, bu sazlı, söhbətli vətən. Eşq olsun Azərbaycan diyarına, bu tüş diyarına. Var olsun. Sənə eşq olsun, məharət. Ərənlər getirib, gözəllər getirib. Əla. Yəni, doğrudan da belə deyək də, bugünkü mövzumuz da uğurluydu. Qonağımız da gözəl seçim idi. Həm mövzumuz məharətdəndir, həm qonağımız məharətli. Nə istəyirik, belə deyək də, ikisi bir arada aşbazımızın da ki, məharətinə heç söz ola bilməz. Çünki... Ayhanı, ulduz var Ayhanı. Aşbazların içində bu qardaşımın da Ayhanı. Eşq olsun. Ay, maşallah, ay, maşallah. Aha, hörmətli tamaşaçılar, bizim qısaca vaxtımız var. Ona görə də, usta, necədir vəziyyət? Reiki qazalarımızın içərisində tamamlamaq üzrədir, bəli. Aha, neçə dəqiqəmiz var? Deyə bilərsinizmi bizə? Yəni, görək biz yeməyimizi çatdıracaq, yoxsa yox? Hə, vaxtımız var. Onu da xatırladaq, zəhmət olmasa biz qazanın içərisində kənd çolpasını pişiririk. Kənd çolpasıdır, bəli. O tez pişən bir çolpadır. Həm də dadına, məsəl üçün, bəli. Mən onu çox seçirəm, üstünü verirəm o çolpaya. Bu, sadə toyuq cığırtmasıdır. Bəzən görürsünüz ki, onu əlavə edirlər ora, kartof, soğan. Mən bir gün onsuz elədim. Sadəcə olaraq toyuq, pomidor, yumurta və əlbəttə ki, bir az göyərti qatırıq ki, ona qəşən dad versin. Duz üstü yox, sözsüz ki. Sadəcə, sadə cığırtma olacaq bu.
Əsli qədimi köhnə yeməyi belə olur. Yəni kəratosu soğansız. Çünki kənd həmdəki çolpasının da o qədər gözəl olur. Keçəl olur. Gözəl olur çox, bəli. Valla mənası yox. Adam daha da iştaha gəlir və çox iştahla da çörək yiyir. İştahla insan yiyəndə həqiqətən də onu çox xoş gəlir. Mən bir şey də demək istərdim. Bizim aşığımızın, əziz qonağımızın sözünün qüvvəsi, müəllimlər olmasaydı biz də büyüyün məsələn üçün nə bu verilişi apara bilərdik, nə yeməyi pişirə bilərdik. Mən də bir qeyd eləmək istərdim, öz müəllimimizin bir yad eləyərdim, dünyasını dəyişib, tanınmış bir aşbaz olub, Şah Hüseyin müəllim. Məsələn, bəli, Allah rəhmət biz, eləsin. Bəli, o, bu sənəti o bizə öyrədi. Nə ki mənə, məsələn üçün, yüzlərlə bir insanlara, cavan mənə kimi bir insanlara, məsələn, o bu sənəti verib. Allah ona rəhmət eləsin. Dünyasını dəyişir. Bəli, yaxşı müəllimlər, gözəl insanlar heç zaman yaddaşlardan silinmir. İllər keçsə də, amma onları biz daha çox istəməyə başlayırıq və daha çox qəlbimizdə yaşadırıq. Və bugün məharətdən danışdıq, hörmətli tamaşaçılar, nəzərinizə çatdırım ki, bugün bütün dünyada Beatles günü qeyd olunur. Bilirsiniz ki, Beatles olduqca məharətli gənclərdən ibarət olan və çox populyar bir qrup olub. Ona görə də elə həm Beatles'ın şərəfinə deyək məharət, həm qonağımızın şərəfinə məharət. Bugün də biz sizinlə məharətdən danışırıq. Görək, məharətli ola bilirsinizmi? Özünüzü məharətli insan hesab eləyə bilirsinizmi? Məsələn, ay məharət, təkcə, belə deyək də, sənin məharətin gözəl saz ifa eləməklə yekunlaşır. Çünki bayaq dedim ki, bir qədər detallara toxunarıq, amma toxunmadıq. Yəni, başqa nələrdə, məsəl üçün, məharətlisən? Bilmirəm, dostluqda məharətlisən, kim sənə nə vaxt tutaq ki, deyək ki, bir gecənin yarısı və yaxud mətbəxtdə sənin özünə məxsus bir məharətin var. O, gözəl sualdır. Dostluqdan məharətimi yalnız mənim o yaxın dostlarımdan soruşa bilərsiniz. Belə şeir yazmaqdır sənətimdən əlavə. Mətbəxtə də azdan eləyir. Nə bacarsan məsələn mətbəxtə? Yüngül yeməklərdir. Məsəl üçün, kartuşa qızartmasıdır, kotletdir, qayğanaqdır və s. digər yeməklərdən. Yəni, evdə anamız olmayanda hazırlayırsan. Lap yaxşı. Beləliklə, hörmətli tamaşaçılarımız, bizim artıq, belə deyək də, növbəti yeməyimiz də, kənd çolpamız da hazır olmağa başlayır və biz bunun üçün təbii ki, təşəkkür eləyəcəyik ustamıza, ondan sonra isə reiki qazanlarına təşəkkür eləyəcəyik, çünki bizim reiki qazanları çox gözəl qızartma, qaynatma, soyutma, bütün funksiyalar var. İçərisində o qədər çox funksiya var ki, ona görə heç bilmirəm ki, belə deyim də, hansını sadalayım siz üçün. Qısaca onu deyə bilərəm ki, ailə qurmağa hazırlaşan xanımlarımız yemək pişirməyi bacarmırsınızsa, o zaman heç dərd eləməyin, çünki reiki qazanları bu işi sizin əvəzinizə görəcək. Məharət, irəlidə nələr var? Belə yeni ola bilsin ki, bilmirəm bir aşıqların sözlərindən və yaxud da ki, bir bəstəkar mahnısı filan ifa eləmək fikirdə varmı? Yoxsa hələ ki, o köhnələrdən yeniliyə yeniliyə oxuyursa. Burada həmin oxuyacağım mahnı hardasa 2 əsrə yaxın tarixi olan Cənubi Azərbaycanda yaranmış mahnıdır. Aşıq Əsəd olub, Allah rəhmət eləsin. Onun yəni məhsuldur, Bəhri Divani. Hələ yəni Azərbaycanda, Azərbaycan aşıqlarında yeganə olaraq belə mənim ifamda səslənib. İnşallah da seviləcək inşallah Allahın köməyində. Sözlərdə gözəl ictimai telekanalda Teleradio şirkətinin aparıcısı Şakir Nadiroğlunun sözləridir. Çox gözəl mahnıdır. İnşallah səslənəcək, görəcəksiniz. Çox gözəl, lap yaxşı. Usta, biz dedik ki, bu qarışıq haqqında məlumat verməyəcək tamaşaçılarımıza. Amma mən görürüm, orada manqal salat var, hansı ki, biz tərkibini deyə bilərik tamaşaçılarımız üçün. Bəli, bəli. Badımcanın burucuqlar var, onun tərkibini deyə bilərik, düzdürmü? Mangal salat belə deyərdim, evdə də pişirmək. O, əsasən fikirləşirlər ki, bu mangal salatsır, deməli bu mangalda pişirməlidir, közün üstündə. Onu, amma sobada da hazırlamaq olur. Bəli, o adı bir dənə tava qoymaq olar. Yetər ki, burada da məharətli olasın. Burada da, bəli. Əlindən gələ və hazırlayasın. Yəni, bəli, o əslində bunun dadı əli ondadır. Bu közün üstündə pişir, çox dadlı olur, köz ona əlavə dad verir mangalda, məsələn, közün üstündə pişirəndə. Xanımlar da evdə pişirə bilərlər onu. Adı bir dənə boş tavada, qəşən qızdırırlar tavanı. Məsələn, sonda pomidordur, biberdir, bax, hamısı mənim yanımdadır, badımcandır. Onu qəşən yağsız orada qızarda bilərlər. Öz suyunda, məsələn, o qızarda bilərlər və sonra əlbəttə ki, onu təmizləyirsən, qabığını soyursan, xırda-xırda doğrayırsan onu, soğan, reyhan, keşni, şüyüd, biraz öz dövqü və uyğun olaraq qatışdırıb. Siz necə soğan, sarımsaq əlavə eləyirsiniz içərisində, yoxsa yox? Soğan əlavə edirik çox az miqdarda. Niyə mən onu... Amma soğanın dadı daha gözəl olur. Daha dadlı olur, hətta sarımsaqla da daha dadlı olur. Nəzərə alsaq ki,
restorana gəlirlər məsələn, əsasən iş adamları, belə ailə ailəlikdə də gələndə o çox xoşlamırlar sərimsağı ki, məsələn, insanla ünsiyyətdə olanda iyi gəlməsində. No, əlbəttə ki, bəli, soğan, sərimsağ ona əlavə dad verir. Bəs bu nədir burada? Bu da sizin öz istehsalınızdır mı, yoxsa? Öz istehsalım deyəndə ki, bunlar hamısı yenə də qeyd edirəm. Bizim rəhmətli Şahsay müəllimin bütün o yeməkləri də o, belə deyək, bizim milli mətbəxin dirçəliş verdi. Məsələn, bu Sovet hökumətindən sonra Azərbaycanın milli mətbəxinin dirçəlişini verdi. Yenə də üzə çıxartdı hər şeyi. Ona görə də biz rahat və sərbəst deyə bilərik ki, dolma bizim dolmadır. Yəni, bu bizim milli mətbəxdir. O da hamısı o rəhmətli Şahsay müəllimin sayəsində olub. Bu da quru şərbətdir. Quru şərbətdir. O da evdə rahat bişirilir. Bu da quru şərbət. Bəli, bax bu quru şərbətdir. Ora sadəcə gələn dəfə xahiş eləyərik ki, siz bunun tərkibini bizim tamaşaçılara deyək. Qalsın gələn səfərə. Deməsə də qalsın gələn dəfəyə. Bəli. Artıq yeməyimizi çıxarda bilərik, yoxsa mən təşəkkürlərimi eləyim, bir qədər də yaxşı bişirin. Təşəkkürlərimizi eləyim, mənə o zaman nə hörmətli tamaşaçılar, böyük məmnuniyyətlə elə ustanın hal-hazırda işlədiyi reiki qazanları haqqında sizə məlumat vermək istəyirəm. Hörmətli tamaşaçılar, reiki qazanları 3 il zəmanətlə sizə təklif olunur. Gedin, bütün məişət avadanlıqları satılan mağazada reikini əldə eləyin. Multibişirici daim nəzarəti tələb etmədən qaynatma, qızartma, parda bişirmə, qril hazır yeməklər isitmək, yeməyi uzun müddət isti saxlamaq kimi funksiyalara malikdir və nəzərinizə çatdırım ki, keramik örtük olması bu qazanın əsas üstünlüklərindən biridir. Paslanmır, heç zaman xarab olmur. Yenə deyirəm, 3 il zəmanəti var. Tez, sağlam, dadlı, mütləq siz də bu devizə əlinizə rəhbər tutun və müraciət eləyin. Beləliklə 012-441-30-38-055-278-30-38 və yemək hazır olanda xüsusi gördüyünüz kimi siqnal vasitəsilə xəbərdarlıq eləyir ki, artıq yemək bişdi və bitdi. Necə deyərlər, bizim elə hazır ki, yeməyimiz kimi siqnal səsi gələn kimi artıq bizim ustamız yeməyimizi götürdü. Çox tez bir şəkildə hazırlayacaq bütün yeməkləri və atlan soyuducuları, o soyuducular ki, bizim mətbəximizdə özəl yeri var və hörmətli tamaşaçılar, atlan soyuducuları da çox gözəl soyutma qabiliyyətinə malikdir. Eyni və uzunu çox böyükdür, amma buna baxmayaraq sizin cibiniz üçün münasib qiymətlərlə təklif olunur və hətta gözəl bir kampaniya var. Atlan soyuducusu alan zaman sizə əl çəkən maşın hədiyyə verəcəklər. Paltar yiyən alacaqsınızsa, ütü qazanmış olacaqsınız və siz əgər paltar yiyən və soyuducunu bir arada alacaqsınızsa, onda hər birimizin ehtiyacı olan tosturanı hədiyyə olaraq qazanacaqsınız. Mütləq gedin bütün məişət avadanlıqları satılan mağazada atlan soyuducularını və yaxud paltar yiyanı eyni zamanda da üzərində hədiyyələrini ala bilərsiniz. Və hörmətli tamaşaçılar, bizim qonaqlarımız da bayaqdan çox gözəl könül rahatlığı ilə danışırlar öz müəllimlərindən və müəllim yaxşıdırsa, deməli bizim hər birimiz gözəl təhsil alırıq. Təhsil almaq üçün universitetləri isə mütləq ən yaxşısını seçməliyik. Beləliklə, Beynəlxalq Treyning Mərkəzi Kaukasus abituriyentləri Gürcüstanın ali təhsil ocaqlarında rus və Azərbaycan dilində təhsil almağa dəvət eləyir. Burada verilən diplomlar dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Odur ki, məncə vaxt itirməyin, çünki qarşıda artıq abituriyentləri çətin sınaq gözləyir. Seçin Gürcüstanın ən gözəl universitetlərini və bu işdə sizə yardımcı olacaq ICC şirkəti Ünvan Şərifzadə küçəsi 1-3137-ci məhəllə. Əlaqə nömrələrini görürsünüz və mən də xatırladım 012-434-1126 050-473-99-99. Usta, artıq hazır oldu bu yeməyimizə. Mən düzdür, öz zövqümə uyğun düzəltdim bunu. Biraz... Hər halda bizim tamaşaçıların da xoşuna gələcək. Təşəkkür edirəm sizə. Bir daha xatırladıram ki, Ramazan usta Bürc restoranından gəlib. Bürc restoranı yerləşir içəri şəhərdə və sənə təşəkkür edirəm. Məharət sonda sənin çox gözəl bir ifanı eşidəcəyik və yeri gəlmişkən mən qısaca fikrim var, sağlıq, çox qısaca. İfa kesməzdən əvvəl demək istəyirəm ki, verilişimizin ahənginə uyğun, mən də öz yaşıma uyğun sənətimlə əlaqədar qastrol səfərlərdə olmuşam. Azərbaycan mətbəxinin tayı bərabəri heç bir dünyada yoxdur. Tam razıyam. Bir istəyirəm bir şey də deyəm. Vaxtımız yoxdur. Gələn dəfə mütləq. Vallahi vaxtımız yoxdur. Gələn dəfə mütləq eşidəcəyik. 3 bənd deyərsən. Sonda geyimimə görə təşəkkür eləmək istəyirəm. Kasaba Qadın Geyimləri mağazasına bilə ticarət mərkəzinin bir neçə yerində fəaliyyət göstər. Ən gözəl geyimləri gedin. Məhz siz də kasabadan əldə eləyin zövqlü xanımlarımız. Sonda gözəl ifa gəlir və sağollaşırıq. Görüşərik inşallah. Salamat qalın.